Ukrayna Rusiyanın bir neçə yaşayış bölgəsini, o cümlədən Kursk, Belqrad, Bryansk vilayətlərinin bir hissəsini ələ keçirmək niyyətindədir. Ekspertlərin fikrincə, buna səbəb Vladimir Zelenskinin, Vladimir Putinin Rusiya sülh formulunu alt-üst etmək fikridir. Məsələ burasındadır ki, Zelenski Rusiya ərazilərini ələ keçirməklə həmin bölgələri Rus ordusunun artıq ələ keçirdiyi ərazilərə, o cümlədən Xarkov, Zaporojye və Xerson vilayətlərinə dəyişdirmək istəyir. Digər bir səbəb isə Donbasda uğurla irəliyən Rusiya qüvvələrini geri çəkilməyə vadar etməkdir. Çünki burada Rusiya qüvvələri strateji əhəmiyyətli Pokrovsk şəhərinə doğru hərəkət edərək Dnepr çayına çıxa bilər. Чем закончится эта ситуация, никто пока не знает, но большинство предполагает, что Bu vəziyyətin nə ilə bitəcəyini hələ ki heç kim bilmir. Amma bəziləri düşünür ki, bir neçə həftədən sonra Ukrayna ordusu Kursk vilayətindən çıxarılacaq. Rusiya ordusunun daha da irəli gedərək Rusiya meyilli şəhər olan Sumy şəhərini ələ keçirəcəyi hələlik məlum deyil. Belarusa gəlincə isə hazırda Lukaşenko ordunu Ukrayna sərhədinə doğru hərəkət etdirir. Buna səbəb Belarus prezidentinin Rusiyadakı imicini yaxşılaşdırmaq niyyəti ilə bağlıdır. Çünki bir neçə gündür o Rusiya ictimaiyyəti tərəfindən ciddi tənqidlərə məruz qalıb. Hesab edilir ki, Kursk vilayətinə hücum məhz Belarusun Ukrayna ilə sərhəddən ordusunu geri çəkməsi fonunda baş tutub. İndi isə Belarus həmin ordu qüvvələrini yenidən Ukrayna sərhədinə doğru göndərir. Lukaşenkonun Ukrayna sərhədinə ordu göndərməsinin daha bir səbəbi isə Ukraynanın Rusiya-Belarus sərhədində yerləşən Bryansk vilayətinə mümkün hücumunun qarşısını almaqdır. Hesab edilir ki, Zelenski Kursk istiqamətində gerçəkləşdiyi hücumun eynisini məhz Bryansk vilayəti üçün də həyata keçirə bilər. Lakin bir çoxları Belarusun Ukraynaya qarşı döyüşməyəcəyi qənaətindədir. Çünki Belarus xalqı Rusiyaya qarşı baş verən dəhşətli hücumlardan qorxuya düşüb və bu cür hücumların ölkəsində təkrarlanmasını istəmir. Но под защитой белорусской армии не исключено. Lakin Belarus ordusunun himayəsi ilə Ukraynaya məhz Rusiya ordusunun zərbə endirəcəyi də istisna edilmir. Çünki bu ərazilər Kiyevə və digər bölgələrə daha yaxındır və bu ərazilər o cümlədən Çernigov Rusiyanın nəzarətinə keçə bilər. Demək lazımdır ki, Xarkov və Kursk vilayətlərinə edilən hücumlar hərbi cəhətdən oxşarlıq təşkil edir. Görünür ki, böyük həcmdə hərbi birləşmələr məhz daha zəif mühafizə olunan sərhəd ərazisindən daxil olaraq əməliyyat keçirir. Bu, o qədər də çətin missiya deyil. Çətinlik isə sonra daha böyük hərbi qrupların cəmləşməsi zamanı yaranır. İndi Rusiyada məhz bu proses həyata keçirilir. Nəticədə ya Ukrayna ordusu bu əraziləri qısa müddət ərzində tərk edəcək, ya da bir neçə kəndi əlində saxlamaqla Donbas, Xerson, Zaporojye kimi bölgələrdə gedən ciddi döyüşlərə meydan açacaq. Qeyd edək ki, Belarusun hərbi hava qüvvələri döyüşə hazır vəziyyətə gətirilib. Ölkə prezidenti Aleksandr Lukaşenkonun sözlərinə görə dövlət təhlükəsizliyi üçün ən zəruri işlərin görülməsinə başlanılıb. Belarus Ukraynanı ölkənin hava məkanını pozmaqda ittiham edir. Xatırladaq ki, Belarusun Rusiya ilə vahid hava hücumundan müdafiə sistemi mövcuddur. Bu arada ekspertlər bildirir ki, Ukraynanın hücumlarının arxasında Birləşmiş Ştatlardakı seçkilərə qədər diqqətləri öz üzərinə çəkərək qərbdən silah yardımını artırmaq niyyəti dayanır. Tabii bu Rusya tarafından beklenmeyen bir durumdur. Rusya Amerikan seçimlerine kadar Ukrayna'da elde etmiş olduğu yerler üzerinden bir barış anlaşması, savaş Amerikan seçimleri öncesi veya sonrası gerçekleşecek bir barış anlaşmasında Ukrayna'da elde etmiş olduğu topraklar üzerinden bir kazanım barış anlaşmasında müzakerelerde bir kazanım elde etmek arzusundaydı. Ama şimdi Ukrayna'nın bu saldırısıyla belki de toprak değiş tokuşu gündeme gelecek ve Rusya kendi topraklarını azat edebilmek adına da belki de Ukrayna'da işgal altında tuttuğu yerlerden çekilmesi gündeme gelecek. Xatırladaq ki, Ukraynanın Kursk vilayətinə hücumlarına cavab olaraq, Rusiya Silahlı Qüvvələri avqustun 10-undan 11-nə keçən gecə Ukraynanın müxtəlif ərazilərinə ballistik, raket və dron hücumunu həyata keçirib. Nəticədə Kiyev vilayətinin Brovari rayonundakı fərdi evlərin üzərinə mərmi qalıqları düşüb. 2 nəfər ölüb, 3 nəfər yaralanıb. Ən son məlumatlara görə Ukrayna ordusu Rusiya ərazisinə digər istiqamətlərdən də zərbələr endirib. Telegram kanallarında yayılan məlumatlara görə Ukrayna Silahlı Qüvvələri Sucadan 20 km cənubda yerləşən Belovsk rayonunda hərəkətə keçib. Belqrad vilayətinin Şebekino rayonunda binalardan birində olan güclü yanğının da Ukrayna ordusunun zərbəsi nəticəsində baş verdiyi iddia olunur.